Təbrim deyirlər ki, erməni şirkətidir. Erməni şirkətidir bu. Yəni bunu hamı deyək də, mən tutsalada deyəcəm bunu. Sumqayıt şəhərində taksi fəaliyyəti ilə məşğul olan sürücülər bugün etiraz aksiyası keçiriblər. Onların sözlərinə görə Maksim və Omega taksi şirkətlərinin qoyduğu qiymətlər onları qane etmir. Sürücülər bildirirlər ki, rəqabət xətrinə qiymət o həddə endirilib ki, bu qiymət heç onların yol xərcini ödəmir. Sürücülər iddia edir ki, Maksim şirkəti ermənilərə məxsusdur. Əmədə razı, Sumqayıt deyilsin, olu baş gəlir ki, 1 manatdan taksi işləyirik. Hansı şirkətdir? 3 gündə elə bir ki, babam ata cəmaatın adamı, hamının banka borcu var, ödəyə bilmirlər. Burada gəliblər, yəni mümkün gündə. Bütün şirkətlər, məsələn, burada 3-4 dənə şirkət var ki, onlar da bunlara baxır, qiyməti salırlar. Çünki onların qiyməti bunlardan fərqlidir, yaxşıdır. Biz etsə demirik. Yəni, mümkün gündə nə bilim, yəni... Amma biri 3 dənə uşaq saxlayır, biri məsələn uşaq oxudurur institutda, bax, saqqal kişilərdir, bunlar niyə gəlməlidir bura? Bizim yəni məqsədimiz odur ki, minimum geçiş haqqı 1 manat 50 qəpikdən olsun. 1 manat 30 qəpik verir, onda 35%-ni tutur. Onda 35%-ni tutur, 90 qəpik qalır, sonra xodlamağa dəymir maşını, xodlamağa dəymir. Amma üç gündə ya bu Maksim şirkətini buradan çıxartsınlar, ya da ki Maksim Omega, yəni ikisi. Yəni, yanından deyirlər qalxacaq, heçsində qalxıb eləmək. Bir ildir bu zamanda danış edir, bu zaman, bu boyda xalqa işləyirik bu zamanda, hamının banka borcu var. Mən özüm 520 manat aya banka borcu ödəyirəm. Nə ilə ödəyirəm? Necə ödəyirəm? 1 manat 10 qəpiklə. 1 manat 20 qəpiklə, qardaş, alınmır, vallaha alınmır. 1 manat 10 qəpiklə deyəndə 35%-ə özləri qalxacaq. Zəhmət olmasa yolda kənarlaşmaq. Yolda bu günkü gün vallahi şirkətlər var ki, onlara normal bir qiymət təyin edin qardaş, gedək bizə dövlətə pulumuzu ödəyək. Mən sənin gənc oğlanam, mən iki uşaq atam. Gəl burada danışıram. Qardaş belə olmalı deyil də sənin başına. Allah halım. Mən özüm şəxsən taksi fəaliyyəti. Naxçıvan kimi respublikada yaxşı yəni taksi fəaliyyəti. Amma bura gələndə bu boyda da şoförün hamının yığılmağı səbəbkarı, yəni mənəm, mən deyirəm ki, mənəm səbəbkarı. Niyə? Qardaş, mən 1 manata mən necə götürüm o klienti? 1 manatın faizi 1 manatın da faizim tutur, 35% tutur. Qalır yerdə 60 qəpik. 60 qəpiyə mən necə aparım adamı? Yəni, heç benzin, qayı gəlib bizə tutur fərqlənməyə görə. Qardaş, biz gəyə fərqlənmə almalıyıq da düzdür. 60 qəpiyə necə mən fərqlənmə alam? Ölkəyə, məsəl üçün, büdcə yatırmaq lazımdır ölü. Biz razıyıq, geç haqqımızı qaldırsın, biz fərqlənməmizi alaq, hər şeyimizi alaq. 90% burada sürüyor. Biz razıyıq, götürməsin, fərqlənmə olmadan şirkətə götürməsin. Yani... Kimdir şirkətin rəhbəri? Şirkətin rəhbəri Rusdur. Kim? Rusunu Azərbaycanı işlədən. Məsələ ilə bağlı harasa müraciət etmişsinizmi? Biz 3 dəfə yığılışmışıq ora dəfələrlə. Yəni, bunlara sözkar eləmir. Yəni, biz xahiş edirik. Bu Nəqliyyat Nazirindən çox xahiş edirik ki, bu qiymətlərə görə bir nəsə görsün, bizim üçün görsün. Xahiş edirik. Yəni, sözləri var, deyir, xoşumuz gəlmir, işləməmizdir, gedir. Xoşumuz gəlmir, söhbət gedir. Şirkət açılanda gəldilər, yalvara-yalvara götürürlər cəmatı. İndi bu üçüncü gündə qaldırıblar, faizləri qoyublar daha başına. Olmur. Yox, ey qardaşım, 18-ci qrubundan, 18-ci qrubundan Ceyran vatana zəqaz verir bu insan. Burada bəzi sürücülər var ki, ona baxmır. Açıram xəritəni, baxıram ki, qardaşım, bunu eləyirlə onu verir ki, 2 manat 30 qəpiyə, bir dəqiqə üzr istəyirəm, 2 manat 30 qəpiyə. O həmin o şirkət mi deyim, nə deyim, gəlsin ona 4 manat verim, amma imindi mənə xəritənin göstərdiyi yerinə aparsın. Gedməyəcək, amma gedim zamanı nə edin? 11 kilometr yazır navigatorda, çıxardı navigatorda 15 kilometr. Amma navigator o yolları elə ölçünür, bunlar öz yollarını elə ölçünür. Biz Sumqayıtımızdan çox razıyıq, Fərəc olunur. Yəni, icra başçımızdan çox razıyıq. Çünki bizə yollar düzəldib, eləyib, çox razıyıq. Bizim arasımız yox. Yoldan arası deyilik. Burası da bir dənə bu şirkətin Maksimin Rusdur. Mən haqqımı tələb edirəm. Adı nədir şirkətin? Maksim. Maksim. Bu erməni şirkətidir mi? Hamı deyir ki, buna hamı deyir ki, yəni erməni şirkətidir. Bunun başçısı ermənidir. Ona görə Sumqayıtda niyə ucuz eləyirlər, Bakıda baha eləyirlər. Sumqayıt uşaqlar uşaqda ölür. Bakının arasında 1 manat 50 qəpik. Ümumiyyətlə, erməni şirkətinin burada fəaliyyət göstərməyə necə də münasibət? O, başdan idarə olunur. Biz getmişik ora qiymət məsələsinə, deyib ki, bizə, sizə başdan deyilir, bizlikdə ölür, gedin başa. Başa da gedib çıxa bilmir ya, gedir rəsiyyə. Valla bir sözlə ələ salıblar bizi. Buranın
Bakıda eyni kilometraj, belə deyim də, 5 kilometr 2 manat 70 qəpiydi. 2 manat 70 qəpi orada verir. 5 manat 5 kilometr burada verir 1 manat 40 qəpi. 1 manat 50 qəpi maksimum. Biz ona verə görə. Bakıda benzin ucuzdur da, yoxsa bizə elə gəlir. Bizim maşın yoxsa hava ilə işləyir, su ilə işləyir. Biz də İran vatanına gəlir su ilə işləyir. Keçin orada danışın. Sərmə orada burada fərqi var. Hə, biraz yoxam. Keçin orada ağacın altında orada nə danışırsınız? Danışın ona görə də indi yaxın rəhbərləri çağırırlar da gələr. Zəhmət olmasın. Yolun çərçivəsində çəkilin. Çağırırlar zəhmət olmasın. Yok, bu gelenden bu şehre gayri mümkün de o bir taksi işlesin. Yani evinden çıkan değil bir malta gelirim de neyime lazım. Avtobus aparı dedin, avtobus aparı. Avtobus kıymeti getirmem. Avtobus dört nefer aparır, dört nefer avtobus aparır. Bir malat değil bu gedi. Bize verir bir malat on gedi. Oradan da 35 faiz sür. Bize zem oradan karşı 80 kepek pul. Gayri kanuni faiz tutmalı yığıştırma hansıydı. Başka bir sistem. Asasen motosu. Mənim telefonuma mesaj gəlibdi ki, Maxim şirkətindən. Hər bir siparişin üstünə 20 qəpik əlavə edirik. Bu sizin qazancınız deyil, bunu müştərilərin siparişin üstünə qoyuruq və ola, sizdən tuturuq bunu. Yəni, müştəriyə deyirsən, müştəri deyil, o 2 manat indi, ya bu oldu 2 manat 20 qəpik. Deyirik ki, bunu sizdən oğurluyurlar bunlar. Bizə də deyirlər ki, siz dillənməyin. Bunu müştərilərdən tutacaq biz. Yani bunu açıp açıp daha yansız göre göre müşteriler buradan oraya 20 kadar tutturlar, uğururlar. Ve bizim bu aslında tutturlar abi 20 kadar. Faiz derecesi de gelip çıkır, harfda 35-40 faize gelip çıkır. Şirket reklamı sunu yazılır, zeyn pulsuzdur. Bir de üzülsem. Zeyn pulsuzdur. Cemaatimizi özden cevap ediyor. Ve indi cemaatimizden gizliyim. O 20 kəpi orada 20 kəpi ona göre tutur. İndi 20 kəpi sağ ola, halk haberi yok. Mən ona qayıdım ki, sən niyə bizim əlimizdən cəmaatın cibinə girirsən? Axı sən pulsuz yazmışsan, cəmaata inanır, zəng vurur. Ya telefonda proqram qoş ki, sizin zəngimiz pulludur, pul turistlə. Ya da ki, sil o pulsuz sözü, deyə yox, xidmət baxdır, deyə bəs, baxsan niyə tutmuruz? Niyə o bizim şirkətdə xidmət tutmurlar? Ya bunlar paramçıq verirlər. Ya sözümüz deyirəm ona, deyir ki, mənim şirkətim belə işləyib, belə səhvini istəməkdir. Biz de çekilişi burada yok, gidiş şirketin içinde eriyor. Sen zaten benimle kendi kendine danışırsın. Niye? Gelsin de, gelsin benimle danışın burada. Zengela da hep daha zengela. Zengela da gelsin. Bak sen çeksen biz çokuz, hep söhbeti. Ama ki çağırsan da gelsin. İşçilerimden, bölümden. Yine de derim ki siz başa uçuram, sözünüz var, söz demeye geldim. Siz ben yani hepsini demeyin. Hadi iş sözü. Ben menajerim burada, benden çeken bir şey yok. Əlaqə saxlamaq olar. Saxlayın, zəhmət olmasa saxlayın. Zəhmət desə dənişi mətbuat xidməti ilə görüşmək istəyir. Hörmətsizlik eləməsinlər də, gəlsinlər sizinlə cavab versinlər. Sən də aylığa işləsən burada, maaşı işləsən. Arda, sən başa düşən oğlansan, nə sunqaytımızsan? Yəni, erməni deyil. Yəni, bu erməni şirkətdir. Mən istəyir asınlar, kəssinlər, fərqlidir, mən deyəcəm. Bu erməni şirkətdir. Arda, biz niyə yıxıb sürüşürüz? Bak arkadaşım bu boyda oğlan pul verir. O boyda çamaların bence borcu var. Bizim şokumuza 4 tane olsun. 1.50'den beri onun geçişi böyle. Fərqlənməni də alar, fərqlənməsiz götürmək işə. Mən razıyam. Amma qiymət. Amma qiymət. Bakı ilə eyni qiymət. Bakı ilə eyni qiymət edəmsin. Qardaşım, eyni kilometrə gəlir. Bəşəksiz yardadır. Aleksin hanı? Burada sadəm mənim. Əlaqə saxlamaq olar. Əlaqə saxlamaq olar, qardaşım. Əlaqə saxlamaq olar. Zəhmət desə dənişim mətbasını görüşmək istəyir. Bunlar bizə nədən pul tutun ancaq Bakıya? Hamı buradan biz qaçır gedir Bakıya. Qardaş, mən niyə Bakıda işləməliyəm? Gül kimi 10-50 baş işləyirdim 10-50-də. 55-50 idi həmçinin. Qəşəndə dolanırdım. Bunlar gələndə elə başımıza daşdı. Bunlar elə bir ki, Sumqayıt işləndə bunları elə bir ki, Sumqayıtlar qırıb da. Yəni nəsəsi bağlanıb bunlar. Hə. De 11-15 bağlandı Gül kimi. Qardaş, sizdən asılı deyil. Biz kərar edilir. Müraciət edilsin nə lan? Xahiş edir. Qardaş, bu boyda bu boyda sağ olsun icramız bizə yəni şərait yaradır. Sağ olsun yəni şirkətlər var, pul qazandırır bizə. Biz narazı deyilik, qardaş. Bizə 1 manat 50 qəpikdən minimum gedişi elə. Zəhmət olmasa, əmr eləmirik, xahiş edirik. Siz olmasa o operator bunu nə verəsin, nə sunur? Operator pulunu 20 qəpiyinə tutursunuz. Operator əziyyət çəkir, qardaş, maaşını verin, operatorun. Bizim cibimizdən çıxmalı da maaşı. Mən gedim süpürgəçini gətirim, deyim ki, qal işdə kimsə verəcək sənə pulu. Zəncə pulsuz yazmışsınız. Bu boyda zonladı şikəst edəmişsin, mən Bakını tanıyıram, mən işləyirəm Bakıda. Bax,
sizə deyirəm. Bakı üstündən, Bakı uşaqlarının adından da deyirəm ki, Bakı uşaqları gələ bilmədi bura. Dedilər ki, qardaş, xahiş elə bizi də pis günə qoyublar Bakıda. Bakıda prosta əhatəsi kilometrəş çoxdur, yığışanmadım uşaqlar. Sumqayıtda 16 kilometr Sumqayıtın bir quruğu. Ona görə sağ olsun, yəni Allah planlarına sağır əsin, mənim sözümü eşitib gəliblər. Yəni mən o qardaşa da dedim ki, bir həftə qabaq, eləmə ki, qiymətin normalini qaldırın, xahiş edirəm. Gəldim burada danışdım ona. Dedə, hə, normalini, narahat olma, hamımız bir-birimizə yaxşı başa düşdük. Amma görürəm ki, başa düşmürük. Bakı uşaqlarında şikəst edib. Allah qadam var ki, burada iki dən qız oxudur, üzr istəyirəm ifadəmə görə. Bunlar kimdən verirsin, yəni? O, balana vura, evə çörək. Bakın işçisi deyir ki, qardaş, mənə pul gətir, hə? Pul gətirən mənə sonra bu burda uşaq oğurluq eləsin. Sonra deyirlər ki, Azərbaycanda oğurluq baş alıb gedir. Qardaş, maşını var, Allah ruzusunu verib. Qardaş, ruzunu da bir tərəfin siz verin, də bizə? Biz sənə deyirik. Bizim şortumuza verir, siz də bizə verir. Bizim şortumuza işləyir, onsuz da bir əlini eləsən, onun faizini yenə sən götürəcəksən. Bir qarın...